O əsl dostdur. Yaranmasından 8 ay ötməsinə rəğmən xidmətlərindən 60 mindən çox insan bəhrələnib. Söhbət 2019-cu il may ayının 9-unda fəaliyyətə başlayan və insanların xüsusən də az təminatlı ailələrin dostuna çevrilən bir saylı Bakı Dost Mərkəzindən gedir. 2019-cu ildə əhalinin məşğulluğu, əmək, sosial müdafiə və təminatı sahəsində inqilabi sıçrayış olub. Belə ki, dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 2019-cu il may ayının 9-unda Bakının Yasamal rayonunda açılışını etdiyi Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin ilk dost mərkəzində xidmətlər bir pəncərə sistemi ilə işə salındı. Dövlət başçısının tapşırığı əsasında dost mərkəzi pensiya, müavinət, əlillik, məşğulluq, əmək münasibətləri və tibbi sosial ekspert komissiyasına dair ümumilikdə 132 xidməti özündə cəmləşdirib. 7 gün əvvəl dövlət başçısı tərəfindən açılışı olan ikinci dost mərkəzinin işə düşməsi isə 330 mindən çox insanın sosial xidmətlərdən yararlanmasına imkan verəcək. Keçən 8 ay ərzində biz xidmətlər üzrə xüsusi standartlar hazırlamışıq. Hər xidmət pasportlaşıb, hər xidmət üzrə xüsusi qaydalar hazırlanıb, xidmətlər üzrə vətəndaşlar üçün artıq yaddaş kitabçaları hazırlanıb, artıq xidmətin standartı tam formalaşıb və yeni 2020-ci ildən başlayaraq biz artıq öz xidmət standartlarımızı vətəndaşlarımızı açacağıq. Dost Agentliyinin İdarə Heyətinin sədri Fərid Məmmədov bildirir ki, 2020-ci ildə bir sıra bölgələrdə dost mərkəzlərinin açılışı da planlaşdırılır. Artıq 4 rayonumuzda dost mərkəzlərini təşkilini planlaşdırırıq. Bu rayonlar Respublikamızın Sabirabad, Bərdə, Şəki və Quba rayonlarıdır. Eyni zamanda Bakı şəhərində biz Binəqədi rayon və Nizami rayonunda 2 əlavə dost mərkəzinin açılışını planlaşdırırıq 2020-ci ildə və Abşeron rayonunun deməli Xırdalan şəhərində də dost mərkəzi 2020-ci ilin sonuna qədər fəaliyyətdə olacaq. Ümumilikdə 7 mərkəzin açılışını planlaşdırırıq. Fərid Məmmədov əlavə edir ki, mərkəzlərin açılışı həm də yeni iş yerləri deməkdir. Onun sözlərinə görə bu proses çərçivəsində 2023-cü ilə qədər 3 mindən artıq vətəndaşımız işlə təmin olunacaq. Zümrüd Tahir qızı ATV xəbər.